Şaka mı? 10. sınıfı bitirdim hemen online'ı. Say what you wanna say to my mom. I'm gonna wake up with you in the morning. Something's kind of fake to me now. I wanna wake up with you in the morning. Say what you wanna say to my mom. I wanna wake up with you. Hamza yeniden salamlar dostlar. Bugün sizlerle BSG'ye hazırlaşma haftası çekirəm. Size şadlı bir haberim var. Sabah BSG var ve mən BSG'ye indi hazırlaşıram. Sabah ikinci gündür. Mən bu videonu BSG'ye verenden sonra çok güman ki yayınlayacağım. Çünkü ikinci ve beşinci gün BSG'ye yazmalıyıq. Çünkü üçüncü, dördüncü günler məktəbimizde 9. sinflerin yəqin ki imtihanı olacaq. Biz elde edilir imtihanı olacaq. Buradan imtihan verenler de xüsusi uğurlar diliyirəm. Geldim, ümumi tarixi özünü getirdim. Bu arada mənə çoxlu suallar verirsiniz ki, sən solaxaysan, mən solaxay deyirəm. Yəni, adi sağla yazırım. Sadece olarak ön kamerada çektiğim için elə görsənir. Keçin videoda koyacaktım, ama şeydi, çıxartdım. Bilmirəm indi hardan tekrarlayayım. Çünkü ikinci yarım ilin besedisidir ve mənimə yazmışam ki, mənim. İkinci yarım ilindən mi düşecek, yoksa bütün hamısından mı? Cevap yoxdur. Bilmirəm hardan tekrarlayayım. Sərib yürüyüşlerini bilirəm. Göşer, mədəniyyət, mədəniyyət, mədəniyyət nədir? Hə, bu Nikolay, Nikolay yox. Nikolay da, hə, Nikolay. Batdıq dostlar. Həsən də bu arada BSG-yə hazırlaşdı, baxın. Həsən. Look at this. Look at. Hal hazırda reyset işleyir. Bu da sinif yoldaşlarıma ne demek istiyorsan onu ben sana. Heç bir şey. Niye canım? Yok, çünkü reyset işleyirim. Neyse, bu kadar tantana yeter. Ay sen ne diyorsun sana? Gelin bir şeydir apar. Hatiksi bu olur 14. Bu da olur 14. 14. Trapezin ne alaka? Sonuçta bunu böleceksin, çevirsin. Sen perpendikuler indirirsen 7 olur, bu da 7 olur, düz bıçak olanlar. Bu 7 ise burada 14 olur, adi 21 daha. Sağ olasın, bir şey olur. Karışmadım. Neyse, mal olmasın. O 21'den... Ne oldu? Açıksın. Roma papası. Tekrarla sonuçunu size göstermek istedim, yani ki... Demek ki dostlar, girdim internetten Azerbaycan tarih kitabına baktım. Dedim, ah, Azerbaycan tarihi de yok. Sus. Shut up. Okudum. Baktım mövzular ve gördüm ki, hamısını meşalda keçmişim. Onca elə bir üzümdən keçirdim, bir de oxumayacağım. Zərfənin... Dert salarım, BSG hazırlaşmağı. Hələ bu nedir ki, elə biri mənə rey yazmışdı ki, saat 3'ə qədər dərs oxuyurum. 3'ə qədər deyir. Bugün illər, aylar sonra məktəbə gedirəm. Sözün düzü bu mənim ikinci gedişim oldu. Çünki ikinci gün məktəbə gedib BSG yazmışam. Bugün 5-ci gündür. Məktəbdə imtihan verənlər olub. Hamısı uğurlar arzu edirəm, verməyənlər də. Yanımda cümlər var. Və çox utancam. Bugün məktəbə gəlmişim, BSG yazırdım. Yaxşı gör, bura həkimə. Dəstək həkimə. Hamısı belə balacaydıq bir vaxtlar. Hayır, Selamünaleyküm. Bu kadar tantana yeter. Bütün besiqləri yazdım və təhvil verdim. İngilis deyirdim ki, ingilis deməli bir prinsip aparandı falandı. Yəni ki, məktəb dərslərinin xəbərim yox idi. Yəni ki, il boyu ancaq başı məşğələlərə qarışmışdı. Bir online dərslərdə zəhləm gedir həqiqətən. Təmayüz sinfi həm də ki, çatdırmaq olmur.
Bugün uşaqlarla 10-cu sinifin son günüydü. Şaka mı ki 10-cu sinifi bitirdim hemen online. Videonun bu yeni izleyenler videonun altına ne yazsınlar? History yazsınlar. History. Yani isteyenler yazabilir. Böyle biləcəm ki benim çok dikkatli izleyicilerim var. Benim her sözümü dinleyir. İmtihanı verdim. Yaxşı keçdi imtihan. İnşallah cavabım da yaxşı olar. Aylardır bu ağacın altında dururam və atayı gözləyirəm və burada hələ yeni bu ağacı təzə kəşf etmişəm. Yəni ki heç görməmişdim. Baxın. Bəklə beni coğrafiya. Giriyorum. Yəni telefon zarqqası bitdiyi üçün çəkə bilmədim məşğələdən çıxışımı. Oradan evə gəldim və oturdum. Biraz inspo bir sürpriz video olacaq. Onun üçün biraz inspolara baxdım. Dəyişikliklər falan eləyəcəm. Həm də ki Spotify-da biraz mahnı falan dinlədim. Sonra getdim belə telefon TikTok-a falan başı qarışdı. İndi gəldim bura ki edit eləyim. Həm də edit üçün əlavə yəni videonun davamını çəkməyə çalışıram. Bu videoyla əlaqəsi olmasa da bu məlumatı bura yerləşdirmək istədim. Mən keçən il buraxılış imtihanından 9-cu siniflər üzrə maksimum nəticə göstərmişdim. Lakin buna bəzi şübhələr olmuşdu ki, yalan deyirsən və yaxud da sübutun yoxdur falan. Ona görə sizin yanınızda dimin öz imtihan nəticələrini yəni verdiyi sayta girəcəm. Oy. Dim imtihan nəticələri 2020 yazdım. Çünki mən bu il yox, keçən il vermişdim imtihanı. Daxil oluram Dövlət İmtihan Mərkəzinin saytına. Burada imtihan nəticələri 9 və 11 illik. Buna daxil oluram. Görürsünüz, burada yazıb 2020 və 2021-ci illər tarixində. Mən keçən il verdiyim üçün burada saytda düzəliş edib 2021 yerinə bura 2020 yazıram. Görürsünüz, sayt açıldı 2019-2020 və imtihan tarixləri də yazılıb. Mən iyunun 18-i verdiyim üçün, baxın, burada yazılıb iyunun 18-i. Ona görə iş nömrəmi də və finimi də bura yazıram. Və yazdıqdan sonra daxil oluram. Baxın, dostlar, hamısı çıxdı. Sadəcə iş nömrəsi falan, bunlar şəxsidir deyə gizlənildi. Bir də ki, demək istəyirəm ki, bəziləri deyir, keçən il asan olub, hamısı qapalı tipli düşüb və sən 300 bal yığmışsan. Yəni, məni keçən videomda da belə tip ürəklər gəlirdi. Onu demək istəyirəm ki, mən öz ilimi, öz imtihan, necə deyim, formamı qapalı və açıq olmasını özüm seçməmişəm və mənə nə düşübsə, o həmin imtihanda verib nəticəmdə yığmışam.